kasıb gənc firmasında işlədiyi ağanın qızına aşıq olur. Sabahınız xeyr, xanım. Qəsəbəyə gedəcəm. Nəsə istəyirsiniz? İcazə versəydiniz, mən də onunla qəsəbəyə gedərdim, ana. Yox, bu gün olmaz. Lakin onun yoxsul, qızının varlı olması onların qovuşmalarına mani olur. Ana, atamın istəyinə görə sevmədiyim, həm də ki ilk dəfə üzünü gördüyüm adamla ömür boyu bir yerdə yaşaya bilmərəm. Şəhərə gedən İbrahim, ifasıyla hər kəsin diqqətini cəlb edir. Bu da qulluqçu Müslümin oğlu İbrahim və İstanbul gecələrinin ənlik girşanlı qadınları. Böyük sərvət toplayan İbrahimin tək istəyi sevgilisinə qovuşmaqdır. Məni səndən ayıra bilməyəcəklər. İbrahim tatlı səsin iştirakı ilə ayrılmaq asan deyil melodrama. 23 yanvar, saat 17:15-də. Ayır bedəm.